Erməni Dıhaları kanalı şikayet edir. Zəhmət olmazsa kanala abunə olun və videonu bəyənin ki, kanal bağlanmasın. Kanala dəstək olun. Ötən il qətlə yetirilən Azərbaycanlı qanuni uğru kriminal aləmdə Lotu Quli kimi tanınan Nadir Səlifovun məzarı başında atışma olub. Modernaz Türkiyə mətbuatına istinadən xəbər verir ki, hadisə İstanbulun Esenyurt rayonunda yerləşən qəbristanlıqda baş verib. 2 gün öncə axşam saatlarında baş verən hadisə zamanı Əli Həşimov adlı şəxs Kənan E. adlı şəxsə Lotu Qulinin məzarı başında qarşılaşıb. Nəticədə tərəflər arasında mübahisə yaşanıb. Mübahisənin davamı isə qanla bitib. Belə ki, Həşimov yanında gəzdirdiyi odlu silahla Kənan atəş açıb. Bu zaman əlindən yaralanan Kənan silahı alaraq əlinin başından vurub. Nəticədə Həşimov hadisə yerində keçinib. Kənan isə hadisə yerində olan həyat yoldaşı Valəm tərəfindən özəl xəstəxanalardan birinə çatdırılıb. Bundan başqa, insident zamanı orada Aynur İ adlı qadın da olub. Valəm və Aynur İ polis tərəfindən saxlanılıb. Qeyd edək ki, hadisə borc üstündə baş verib.